Bugün 102 yaşını qeyd etdiyimiz Azərbaycan Xalq Cumhuriyyəti 23 aylıq hakimiyyəti dövründə bizlərə nələri miras qoydu? Müsəlman şərqində ilk parlament respublikasının yaradılması, şərqin ilk demokratik, hüquqi dövlətinin qurulması, dünyanın bir çox ölkələrlə diplomatik münasibətlərin qurulması, müstəqil məhkəmə sisteminin yaradılması, qadınların səs vermə hüququnun bir çox Avropa ölkələri və Amerika Birləşmiş Ştatlarından əvvəl təsbit olunması, milli ordunun qurulması, milli valyutanın tədavülə buraxılması, Azərbaycan türk dilinin dövlət dili elan olunması, Müsəlman şərqində universitetin təsis edilməsi. Azərbaycan Xalq Cumhuriyyətinin varisi olan müstəqil Azərbaycan bugün dünyanın aparıcı dövlətləri sırasında söz və nüfuz sahibi kimi öz layiqli yerini tutmaqdadır. Müstəqilliyimizin dönməzliyi, ölkəmizin dinamik inkişaf tempi ilə irəliləməsi, hər sahədə aparılan möhtəşəm quruculuq işləri, müasir Azərbaycan memarı, böyük Heydər Əliyevin işıqlı ideyalarının davamçısı, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin yorulmaz fəaliyyəti xalqımızın uğurlu, xoş gələcəyinin müjdəçisidir. Azərbaycanın müstəqilliyi əbədidir, dönməzdir, daimidir.